Ama burada dedim sen ben atıp gitmeyin sen haksızlık etsin. Sert diyelim. Güzel müğənnimiz. Şükürcan, yaxşısan, necəsən? Sağ ol, bura paxtlısınız. Sağ ol. Gördüyünüz üçün təşəkkür edirəm. Tanımadım yox. Tanımadım, görsəmdəki oğlan. Gözəlliyiniz. Tanımadım, görsəm bəki tanıyaram. Çox sağ ol, çox təşəkkür edirəm. Mən yenərli. Herkesi gözleyirəm bu gözəl məkanda. Amma sizdə belə bir deyim var, çoxluq.
Baku Müzik Hall, Elit Ticaret Mərkəzinin yanında yerləşir. Deyərdim ki, bu Şırşı restoranı ilə haradasa üzbəüz, biraz aşağı tərəfdə. Hər seviləcək, seçiləcək, fərq odur ki, burada bu abu hava gözəl olsun, möhtəşəmlik olsun, isti olsun. Və doğrudan da ilkin qardaşım, Platonun sualı verirlər ki, insan oğlunda insanlarda səni düşündürən davranışlar hansılardır? Bu həyatın bir gelişatıdır. Söyləyir ki, bəli, uşaqlıqda darıxarlar, böyümək üçün tələsərlər. Bəli, böyüyərlər, amma uşaqlıq üçün darıxarlar, ayıq. Pul qazanmaq üçün sarılanmalı, geri qazanmaq üçün pul xərcləyirlər. Sabah üçün darıxarlar, olarkən bugünü onlarla, bu səbəbdən bugünü nə sabahı yaşayırlar. Olur ki,